Herkese salam. Dostlar, elə bir ətirlə gəlmişəm ki, sizin üçün möhtəşəm. Ətir o qədər gözəldir ki, 2 dəfə fısqırtmağıma baxmayaraq bütün evi qoxusu bürüyüb. Ətir Trendyoldandır. Bargella nömrə 122. Bargella bir neçə tanınmış ətri özü qablaşdıraraq bu şəkildə satır. Təbii ki, tək şəkildə də satılır. Mən isə dəst şəkildə aldım. Ətri o qədər gözəldir ki, möhtəşəm. Unpacking-i isə qızımla birlikdə etdik. Bədən spreyi də eyni qoxunu verir. Super. Qızlar, belə bir qoxu yoxdur. Möhtəşəm. Şirin ətir sevən hər kəsə tövsiyə edirəm. Kanalıma abunə olmağı və videolarımı bəyənməyi unutmayın. Hələlik.